Yine salam dostlar. Bugün sizlerle birlikte Subway Surf oynayacağım. Gelin ekran açılsın gözleyək ve yavaştan oyunumuza keçək. Burada ekran açılsın, oyunumuza başlayaq. Oyunda bizi bir işçi qovalayır ve biz o işçiden qaçmağa çalışacağıq. Ben oyun ilk başlayanda alışma testi, yani oyunu necə oynadığımızı oynamaq qaydasını göstərir. Oyunu bilenler yine rahat oynayabilecek. Yani inanıram ki bir çox adam bu oyunu oynayır. Ama oynamayanlara göre de yani deyirəm, istəyən oynaya bilər. Burada bir oğlan var. Biz bu oğlanla gedirik. İstəsəz karakterlərimizi dəyişdirə bilirik, karakteri ala. Bu parkurun sonu yoxdur. Getdikcə gedir. Yani siz ne kadar gedə bilsə, o kadar getdiyiniz yolda ulduz sayı çıxır. O ulduzdan bir de qəpikləri aldıqca neyse açabilirsiniz. Oyundaki bəzi şeyləri açmaq olur. Sonra oyunda bu fişənglə tullanma alətindən göyə uçursunuz. Sonra oradakı göydəki qəpikləri alsınız. Sonra belinizə taxılan fişəng var orada. Onu belinizə taxanda bir sürə yuxarıda uçursunuz. Və yenə qəpik və magnet var. Onlardan da aldıqca oyuna davam etmək olar. Və oyunun sonu yoxdur. Bayaq dediyim kimi, yəni oyunun sonu yoxdur. Getdikcə gedir. Mən bir xeyli oynadım, çalışdım. 6000'e qədər gəlmişəm. Maksimum skorum 6000 oldu. Amma 6000'i keçə bilmədim. Bəlkə siz inanıram ki, siz keçərsiniz. Oynamaq istəyənlər üçün, yəni bu da bu oyunda bir neçə dəfə mən uduzuram, amma yenə oyuna davam edirəm. Bu daha çox uşaq oyunudur. Yəni böyüklər də oynaya bilər, amma yəni uşaq oyunudur bu. 13 yaşa qədər uşaqlar üçün məncə maraqlı olar. Mən burada xeyli oynayıram və bir neçə dəfə ölürəm. Oyunda mən bir xeyli oynadım, hələ də oynayıram. Oyun hər skoru artdıqca sürəti də artır. Oradakı adamla, işçi ilə it bizi də tutmaya çalışırlar. İlk başlarda dəydikdə, əgər zəif bir şəkildə dəymişsə, onda başınız gicələr, amma yenə düzəlib oyununuza davam edə bilirsiniz. Əgər amma qatar və yaxud da nəsə dəydisə sizə, onda uduzursunuz. Amma maraqlı, bəzi insanlar üçün maraqlı ola bilər, yəni istəyən oynaya bilər. Mən çox uduzuram, amma yenə sizə göstərmək üçün oynayıram. Dostlar, kanalım yenidir. Abone olup like atmayı unutmayın. Dəstək olun ki, kanalım böyüsün, bir çox nəfər görsün və kanalda paylaşmağı unutmayın ki, dostlarınız və sizin kimlər bu videoya baxsın və xoşlarına yəqin ki gələr. Dostlar, mənim videolarıma baxmağı, kanalıma abone olub like atmağı və paylaşmağı unutmayın və dəstək olun ki, hesabım böyüsün.